zaman nəsillər arasında bir uyğunsuzluq müşahidə olunur. Səs yazma prosesində Rəhman müəllimə dırnaq arası o çəkdirdiklərim yadıma düşdü. Çox incidir məni, yox, çox incidir. Əziz tamaşaçılar, şikayətimiz var. Boş vaxtlarınızda necə vaxt keçirdirsiniz ki, bu səmərəli olsun? Mən nəvələrimi ancaq ruhlandırıram. Hər vaxtınız xeyir, əziz tamaşaçılar, İctimainin efirində Maqi izləyirsiniz. Hər zaman nəsillər arasında bir uyğunsuzluq müşahidə olunur. Bu, valideyn-övlad münasibətlərinə də, nəvə, baba, nənə münasibətlərinə də öz təsirini mütləq ki, ötürür. Amma sırf bu istiqamətdə, bu mövzuda nümunəvi olan şəxslər qonağımız olacaq bugün. Rəhman və Tural Məmmədlilər qonağımızdır. Xoş gəlmişsiniz. Təşəkkür edirik İFA üçün də. Təşəkkür edirik. Çox sağ olun dəvətiniz üçün. Artıq hər kəs yaradıcılığınıza bələddir. Biz bugün başqa mövzudan danışacağıq. Rəhman müəllim, övladınızla necə vaxt keçirirsiniz? Bu həm yaradıcılıq baxımından da ola bilər, boş vaxtlarınızda da ola bilər. Əvvəla sizə öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm nəyə görə? Məni bir gənc olaraq ikinci dəfədir verilişinizə dəvət edirsiniz. Bu müasir Azərbaycan. Mənim üçün həyat motivasiyasıdır ki, bu. Qaldı Turanla, övladımızla necə vaxt keçirirəm? Artıq vaxt keçirmirik tabi. Vaxt tapılır ki. Vaxt olmur ki, vaxt keçirməyə. O keçiriləsi vaxtlarımızı keçirmişik. Deyim sizə ki, bir haradasa bir 8 ildən artıqdır ki, biz tabi vaxt keçirmirik. Çünki o müstəqil olaraq öz yaradıcılığı ilə məşğuldur. Mən də müstəqil olaraq
özümü vermişəm kəndə. Xanımla orada yaşayırıq, Nardaranda yaşayırıq. Belə, amma o dediyiniz, necə deyim, o vaxt keçirməklərimiz çox olub. İstər yaradıcılıq baxımından, istər təlim-tərbiyə baxımından və Turalla mənim aramda ata-övladlıq münasibətindən əlavə bir çərçivə daxili dostluğumuz olub Turalla. Aha, bəs Tural, o vaxt keçirdiyiniz ərəfələr necə vaxt keçirirdiniz? Vaxt keçirdiyim ərəfələr daha çox aydın məsələdir ki, təhsil dönəminə təsadüf eləyirdi və həmişə deyir dostlarım ki, sən həmişə tələbəsən. Hazırlıq dönəmləri, orta məktəb dərslərindən sonraki universitet hazırlıqları, sonra musiqi və s. Musiqi yaradıcılığı, o vaxt keçirmək məsələsi, musiqi yaradıcılığına mən köklü formada, yəni daha doğrusu ciddi formada başlayandan sonra baxış bucağımı dəyişərək Rəhman müəllimə, yəni atam kimi yox, gitar ifaçısı kimi baxmaq istədim və baxdım. Ona görə də bu gün də fikir azadlığı var, qarşılıqlı repertuar mövzusunda müzakirələrimiz var. Xoş məramlı mübahisələrimiz var, yəni normal. Yəni eyni sənətdəsiz deyə, eyni sahədəsiz deyə, yəqin ki, maraqlarınız da üst-üstə düşür, düzdür? Maraqlarımız üst-üstə düşür, amma misal üçün... Sırf bu sahədə, yoxsa digər sahələrdə də belədir bu? Efir başlayandakı ifa elədiyimiz bizim musiqi parçası yenidir bu arada. İlk ifa sizin efirdədir. Ne gözəl. Yeri gəlmişkən. İlk ifa sizin efirdədir. Misal üçün ifa eləyə və indi siz bu sualı verəndə də ağlıma gəldi. O səs yazma prosesində Rəhman müəllimə dırnaq arası o çəkdirdiklərim yadıma düşdü. Çəkdirdikləri zülmü demək istəyir. Niyə? Nə başlayır? Birisiz mən təslim olmayan biriyəm. Yəni hədəfimə çatmaq üçün yəni də. Mən ondakı bir gənc olaraq Rəhman müəllimdə o potensialı görürəm. Ona görə də istədiyim onunla alana qədər sonra mən yadıma düşür. Çox incidir məni, çox incidir. Bu əksin olmalı deyildi. Əslində, bəlkə də əksin olmalıdır. Sonra yadıma düşür, pis oluram. Deyirəm ki, adamın indi qocatmıram, amma ki, 60 üstüdür yaşı və s. Şükür ki, axırda mən deyən olur və elə bilirəm ki... Yo, Nuray xanım, çox incidir. Və elə bilirəm ki, mən deyən də işin xeyrini olur. Əziz tamaşaçılar, şikayətimiz var. O prosesdə məni çox incidir, amma yaxşılığa doğru da. Məsələn, işin keyfiyyətinə doğru aparır məni. Nə istəyir sizdən onda? Misal üçün, ifa texnikasında deyim, indi mən gitar ifaçısı deyirəm, ifa texnikasında deyirəm ki, Rəhman müəllim indi bu laboratoriya söhbətidir ki, biləkdən istifadə edir, misal üçün də ifada. Piyanoçu, klaviatura dillərdən istifadə edir, Rəhman müəllim biləkdən istifadə edir. Deyirəm ki, misal üçün də, belə yox, belə. Misal üçün deyir, ay, Tural alınmır. Deyirəm, yuxa alınacaq. Və alındırır. 20 dəfə cəhdən sonra alınır, deyirəm ki, görürsən, alındır. Həqiqətən də uğurlu alınıb ifadınız. Bəli, təşəkkür edirik, çox sağ olun. Mən elə yeni sual gəlmədən deyim ki, mənim şansıma düşüb. Mənim şansımdır ki, Tural mənim övladım olub, elə həqiqətən həmişə mən bundan qürurlanmışam və bütün valideynləri övladlarından qürurlanmağı, qürur duymağı arzulamışam və birini arzulayıram. Yəni, Turalın sosial şəbəkə hesablarına da bir nəzər yetirsək, görərik ki, orada mütləq atası ilə, anası ilə bağlı çoxlu paylaşımlar var və orada da qeyd edir ki, həmişə Rəhmanın oğlu kimi məni tanısınlar. Yəni, bu bağlılıq nədən yaranır? Çünki hamı ata-ana münasibəti belə olmur axı. Bu bağlılığı necə yaratmışsınız? Valla, biraz mürəkkəb sualdır. Görünür, necə yaratmışsınız? Yox, görünür, bacarmışıq ki, onu yaratmışıq da. O da ailənin bünyatından, yəni bünövrəsindən asılıdır ki, mən də ailədə mənim atam-anamdan o tərbiyəni görmüşəm, o ünsiyyəti, münasibəti görmüşəm. Amma indi zaman biraz başqa cürdür. İndi biraz daha çətindir, məsələn, oğul böyütmək, qız böyütmək, heç bunu gəlin boynumuza alan ki, çox çətin bir zəmanədə deyim. Əslində, zəmanənin üstünə yıxırlar çox şey. O da bizdə görünür, bünövrəni doğru qurmuşuq deyə bu münasibət alınıb bizdə. Mən istərdim ki, xatirələrinizə də toxunaq. Nə maraqlı xatirələriniz var bir ata-övlad münasibəti olaraq? Buyur. Gözəl xatirələr var. Xatirə, birin misal gətirim. Deməli, mənim bir yaşda önəmim oldu. İndi hər halda ki, bu təsadüfdür də, yəni başqa bir açıqlaması yoxdur. Təsadüfdür ki, 13-15 yaş arası belə də
əlimi nəyə vurdum xarab olurdu. Doğrudan deyirəm. Yəni bu təsadüf ola bilər. Başqa yəni məndə bir əlavə gücü yoxdur. Bir dəfə atamla rayona gedirik. Ha. Gedəcəyimiz ünvana çatdıq. Avtomobilin pəncərəsini aşağı salmağa basdı. Məsələn çatdıq. Yəni ehtiyac yox idi onu pəncərəni aşağı salmağa. Pəncərə düşdü aşağı və qalxmadı yuxarı. Ha. Rəhman mənim bildirdi ki, yəni çatdıq da bunu niyə elədin də? Yəni bir nəysə pəncərə açıq. Pəncərə açıq qaldı. Bir dostumuz var idi, onu da biz Bakıya gətirməli idik. Uzaq yoldur, sürət həddi var, 120 saatda və s. O arxadakı insan bir günə qalıb pəncərə açıqdı deyə bağlanmır pəncərə. Gələ-gələ-gələ-gələ, arxada bir dənə də bağlanca bir uşaq var. Göstərmək istədim ki, güzgülər bağlanır və açılır, maşın gedə-gedə. Düyməni bastım, güzgülər bağlandı, bastım, açılmadı. Bastım, açılmadı, güzgüsüz də idarə eləyən avtomobili idarə eləyə bilmir axı. Rəhmum əlinin nə o səs tonu ilə yalvardı ki, Bakıya çatana qədər heç nə əl vurma, sağ-salamat çatan Bakıya. Hə, yox, xatirələrimiz var, amma yaradıcılığa gəldikdə isə yaradıcı xatirələr, yaradıcı xatirələrə gəldikdə bu yaxınlarda Rəhman müəllimlə səfərlərimiz olub, amma Avropa turumuz oldu. Çox məmnun oldum. Rəhman müəllimi orada yenidən kəşf elədim. Bir 12 günlük və xeyirlisi ilə bizim Avropadakı menecerimiz Kristof Linder keçən verilişimizin YouTube linkini ona göndərdim, baxdı. Aha. Baxdı, ona görə adını çəkirəm və təşəkkürümü bildirirəm. Yenidən dəvətli xeyirlisi ilə və təsdiqlənib deyə açıqlayıram. Mən heç vaxt planlarımı təsdiqlənməmiş açıqlamıram. Yenidən biz Avropaya dəvətli Rəhman müəllimlə bu dəfəki sürə daha uzundur, ölkələr daha çoxdur və Bonjo Records-un, İsveçrənin məşhur Bonjo Records yayım şirkətinin Rəhman müəllimlə əməkdaşlığı baş tutdu və albomu işıq üzü gördü. Əla. Bunu da ilk dəfə sizin verilişdə açıqlayıram, nə gözəl. Yəni belə bir yaradıcı aktivasiya var. Mənim arxivlərimdən ibarət, arxiv disklərimdən, albomlarımdan ibarət həmin şirkət bir dənə mənim albomu. Dünən yox, sırağa gün mənə onların Instagram səhifəsində göndərdilər, baxdım. Bir xoş bir hadisədir elə bil ki, bizim yaradıcılığımız üçün. Nə gözəl. Bəs Azərbaycanda hər hansı bir yeni layihələriniz varmı? Hər hansı bir konsert dinləyicilərinizi gözləyirmi? Mən bədii rəhbər olduğum Etnoklas Orkestri, hansı ki solistləri də sizin verilişinizdə qonaq olub. Deməli, İsveçrədəki albomu anladıq və xeyirli uğurlu olsun. Azərbaycanda da bir albom Aha. planlaşdırırıq. Rəhman müəllimin albomu və o Etnoklas Orkestrin müşayiəti ilə. Orkestri də ona görə qabardıram ki, düşünürəm ki, bu Azərbaycanda milli elektro-gitara musiqisinə verilən bir dəyərdir ki, gitara alışdığımız formatda müşayiət olunmur. Onu arxada böyük bir orkestr müşayiət edir. Bu, Rəhman müəllimin timsalında gitara alətinə verilən dəyərdir. Onu da tamaşaçılar bizdən gözləsin, izləyicilər bizdən və dinləyicilər bizdən gözləsin. Çox maraqlı bir audio proyekt olacaq. Dinləyiciləri, izləyiciləri sevindirəcəyik mütləq. Həm mövzumuz baxımından, həm yaradıcılıq baxımından sizinlə qısa və konkret çox gözəl müzakirəmiz oldu. Təşəkkür edirik sizə gəldiyiniz üçün. Konsertinizi də çox səbirsizliklə gözləyirik. Çünki dediniz ki, çox fərqli bir format olacaq. Səbirsizləndim mən də. Dəvət olunacaqsınız mütləq Aha, ki. Çox sağ olun. Mag mənim tam səmimi sözlərimdir. Mag şəxsən mənim timsalımda Azərbaycan gəncliyinə, müasir Azərbaycan gəncinə dəstəkdir. Uğurları işıqlandıracaq və onları izləyicilərə təqdim eləyəcək bir böyük layihədir. Bütün Azərbaycan gənclərinə özümü tutub deyirəm ki, Tanrım sizi qorusun. Mənim Azərbaycanım gənclərini gələcəkdə sağlam görmək istəyirəm. Təşəkkür edirəm, Rəhman müəllim. Çox sağ olun gəldiyiniz üçün bir daha. Qonaqlarımız baba və nəvə, Arif müəllim və Dəniz xanımdır. Xoş gəlmisiniz. Çox sağ olun. Sizi öz bölgənizdə yetəri qədər məncə çox yaxşı tanıyırlar. İstərdim ki, elə tamaşaçılarımıza da bir tanış eləyəsiniz. Ümumiyyətlə, müəllimliyi peşənizlə bağlı. Buyurun. Çox sağ olun. Bugün mənim sevincim həddindən çoxdur. Bir baba kimi nəvəmin Kolumbiya Universitetinə qəbul olunması xəbəri məni çox sevindirdi. Təbrik edirik. Və sizə də çox təşəkkür edirəm. Söhbət müasir gənclərdən gedir. Məni də bu sahə
təzə deyil. Mən uzun müddət istedadlı müəllimlərlə, şagirdlərlə işləmişəm və bu gün də növbə mənə çatdı bu sevinç. Yəni çox müəllimləri, məktəbləri bu şad xəbərlə sevindirmişəm. İndi də növbə mənimdir və bu sevincimi də sizinlə ictimaiyyətlə bölüşürəm. İstərdim ki, elə Dənizi daha yaxından tanıyaq. Özünüz haqqında bir geniş məlumat verin Dəniz. Mən Şəki Şəhər Kimya Biologiya Fənn Müəllimi Hüseyn 11-ci sinif şagirdiyəm. Müxtəlif fəaliyyətlərlə məşğul olmağa çalışıram. Buna daxildir riyaziyyat, olimpiadalar, müsabiqələr, həmçinin piano üzrə də bir təhsilim var və yəni şahmatla da məşğul olmağı sevirəm. Həmçinin intellektual oyunlar da ən böyük yəni hobilərim arasındadır. Aha. Bəs necə oldu ki, siz yəni prestijli bir universitetə qəbul oldunuz? Yəni bu yol hardan başladı? Necə başladı? Yəni əslində bu yola belə bir yola çıxılmadıydı, çıxmamışdım. Yəni aşağı yaşlardan çalışıram ki, sevdiyim şeylərlə müəyyən dərəcədə məşğul olum. Yəni buna dediyim kimi müxtəlif fəaliyyətlərlə məşğul olmaq, musiqi üzrə təhsil almaq və s. daxildir və müxtəlif müsabiqələrdə iştirak etmək. Artıq 8-9-cu siniflərə çatdıqda, yəni belə bir qərar artıq dəqiq olaraq aldıqdan sonra imtahanlara hazırlaşmağa başladım və daha çox akademik tərəfə yön verdim, deyək, akademik tərəfə diqqət yetirməyə başladım. Lazımi imtahanları verdim və 11-ci sinifdə isə artıq sənəd yığma prosesi başladı, motivasiya məktublarının yazılması. Aha. Və bu prosesin sonunda da, yəni, nə xoş ki, belə bir nəticə alındı. Əla. Mən düşünürəm ki, təhsil həm də bir genetik faktordur da. Yəni, sizə baxdıqda siz də çox gözəl bir müəllim olmuşsunuz, artıq nəvəniz də çox gözəl bir universitetə qəbul olub. Bəli, bu təhsil məsələsi biraz geniş aspektdə buna belə yanaşmaq olar ki, bəli, istedadlı şagirdlər həməşə bizim gələcəyimizdir, belə deyək. Gənclər bizim gələcəyin memarıdır, qurucularıdır. Bizim zəfərlərimizdə onların böyük rolu olur. Bizim cəmiyyətimizin tərkib hissəsidir, çox mühüm tərkib hissəsidir. Onlara qayğı göstərdikdə onlar da belə gözəl nəticələr qazanırlar. Və bu məqsəd burada xaricdə təhsil alıb vətəninə dönüb və öz xalqına, vətəninə xidmət eləməkdir. Belə mən başa düşürəm. Dəniz də bu yolda uğurlar arzulayıram Dənizə. Bizim əlavə olaraq bugün mövzumuz valideyn-övlad, elə baba-nəvə münasibətləridir ki, maraqlıdır, boş vaxtlarınızda necə vaxt keçirdirsiniz ki, bu səmərəli olsun? Mən nəvələrimi ancaq ruhlandırıram sözünə və öz ata-anasını nümunə göstərirəm. Həkimdilər, atası da, anası da həkimdilər. Baba nənəsi də, yəni biz ümumiyyətlə belə bu şəcərə belə bu yolu davam elətdirir. İndi nəvələrim də, yəni bundan başqa o bir nəvələrim də var. Onlar Almaniyada böyük olimpiada keçirilib. O olimpiadada qızıl medalla gəliblər. Dəniz istedadı ilə bunlardan seçilir. O piyanoda gözəl çala bilir, gitarada çala bilir. Xarici dili mənimsəyib lazımlı səviyyədə, yəni özünü bir müasir gənc kimi, söhbət müasir gəncdən gedir də, müasir gənc kimi özünü hazırlayır, belə çalışır. Bəli, maraqlıdır bəstəniz, böyüklərlə aranızda fikir ayrılığı olur. Bəli, əlbəttə bu hallar yaşana bilir. Yəni, xüsusilə də son illərdə sənəd hazırlama prosesində və yaxud da akademik fəaliyyətlə birgə digər dərsdən kənar fəaliyyətlərdə nə qədər zaman ayırmaqla bağlı ailəmdə bir neçə fikir ayrılığı yaşamışdıq. Yəni, siz çox vaxt ayırırdınız, yoxsa az? Bəzi şeylərə az vaxt ayırırdım, bəzi şeylərə həddindən artıq patolojik olaraq çox vaxt ayırırdım. Yəni, bu əlbəttə öz növbəsində səhətimə də müəyyən qədər zərər verirdi. Təbii olaraq valideynlərim də yəni istəyirdilər ki, yəni kömək olsunlar bu sahədə. Yəni fikir ayrılıqları ola bilir hər zaman, amma əsas məncə odur ki, həm kiçiklərin böyüklərə, həm də böyüklərin kiçiklərə hörmət edib, yəni. Bəli, yəni bir-birini dinləyərək başa düşməyə çalışmalar. Yəni Arif müəllim, həm də bir danılmaz fakt var ki, təhsilli qadın təhsilli cəmiyyət deməkdir də. Günümüzdə artıq bu problemlər get-gedə azalmağa başlayır ki, əvvəllər heç qoymurdular ki, qadınlar təhsil alsın, amma artıq günümüzdə
xanımlar görün nə gözəl işlər bacarır, təhsildə, yəni müxtəlif sahələrdə uğur qazanırlar da. Bu yəni çox sevindirici bir haldır. Amma hələ də qalıb ki, yəni bəzi düşüncələr qalıb ki, qız nədir, xaricdə təhsil nədir? Bu fikirlər hələ qalıb da. Bir baba olaraq, bir köhnə nəslin nümayəndəsi olaraq fikrinizi bildirərdiniz elə bu buna da. Bu dəniz elə ailədə böyüyüb ki, orada ona nümunələr çoxdur. Məsələn, onun nənəsi Rahman xanım. Deməli, Şəki rayonunda hardasa bir 50 icra nümayəndəsindən yeganə qadındır ki, icra nümayəndəsi kimi vəzifə aparır. Yəni, bu çox həm şərəflidir, həm də çətindir. Bəli, siz deyən mənada çətindir. Dəniz bunu görür, öz nənəsinin timsalında görür. Yəni, bu qəbul olunur. Biz də o sahədə nümunə göstərirlər. Narahatçılıq yoxdur o məsələdə ki, qadın... Kişi, yəni bizdə gender bərabərliyi var. O bizim ailədə də, həmin ailədə də atası da, anası da həkimdir. Yəni onlar demək olar ki, bu tandem bu nəsli belə qabağa aparır. Təşəkkür edirik sizə gəldiyiniz üçün. Çox sağ olun, şərəf verdiniz. Çox sağ olun. Mən də bir daha yenə də sizə təşəkkürümü bildirirəm ki, bu bizim hisslərimizi çatdıra bildik. Və gənclərə də uğurlar arzulayıram və tövsiyələri, bizim tövsiyələrimizdən ucalsınlar, yüksəlsinlər vətəninə, elinə, obasına sadiq, gözəl mütəxəssislər kimi yetişib qayıtsınlar Azərbaycanımıza. Bəli, biz də ümid edirik ki, dəniz kimi qızlarımız çox olacaq. Çox sağ olun bir daha gəldiyiniz üçün. Çox sağ olun. Təşəkkürlər dəvətiniz üçün təşəkkür. Gənclərlə bağlı yeni xəbərlərimiz var. Gəlin, Maki xəbəri bir yerdə izləyək. Ölkəmizdə Bakı Caz Festivalı gənc caz musiqiçilərinin I Am Jazzman 2024 beynəlxalq müsabiqəsi keçirilir. Bakı Caz Festivalının təşkilatçılığı, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə baş tutan müsabiqə 3 mərhələdən ibarət olacaq. İlk mərhələdə iştirakçılar caz üslubunda sərbəst kompozisiya ilə çıxış edərək özlərini sınayıblar. I Am Jazzman müsabiqəsi 19-cu ildir ki, keçirilir. Müsabiqə hər il yeni istedadların üzə çıxarılmasına və onların musiqi sahəsində karyeralarına başlamasına dəstək göstərir. Bir sıra müsabiqə qalibləri artıq beynəlxalq səviyyədə öz sözünü demiş musiqiçilərə çevrilib. Layihənin məqsədi Azərbaycanda intellektual musiqini təbliğ etmək və Azərbaycan caz musiqiçilərini dünyada tanıtmaqdır. Mən Cazmenəm müsabiqəsi ünsiyyət və dostluq platformasıdır. Qeyd edək ki, I Am Jazzman 2024 müsabiqəsi Dünya Cazının Mərkəzi, UNESCO-nun nəzdində olan Herbie Hancock İnstitutunun International Jazz Day saytında yerləşdirilib. Bu, o deməkdir ki, Azərbaycan cazı Dünya Caz şəbəkəsinə daxildir və onun bir hissəsidir. Belə əziz tamaşaçılar, bizə ayrılan vaxt təəssüf ki, burada sona yetir, amma siz bizi sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Hələlik, gələn görüşlərə dək.